Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görülmələr. İstiqlal gündəlik xəbərlərini görüşünlərini qızan qarşılarımız, mən Abdullah Yalqın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtifi qalaqıdır. Ən mühim xəbərlərini huzuruna sunumuz. Qənəmizdə xıtanlar ekranımız olsun. Xitay bilən Rusiya, Uttur Asiyadiki təsir küçüdə rəqabətləşməkdə. Xitay bilən Rusiya birlikdə qarib ki qarışdırıvatqanda qılsımı, amma iki tərəf Uttur Asiyadiki təsir küçüdə yenilə rəqabətləşməkdikən. Fransiya Xalqara Radiosunun 5-ci iyuldiki xəbirdə bildirilişə, Rusiya Prezidenti Putin bilən Xitay Raisi Xi Jinping Uttur Asiyaga berib, Şanghay Həmkarlıq Təşkilatı yığınıqı qatnaşqan. Yig'in Qozog'istonning poytaxti Ostonada o'tkazilgan bo'lib, bu yig'in G'arb bilan munosabati jiddiylashgan nurg'un davlatlarni bir yerga to'plagan. Turkiya prezidenti Recep Tayyip Erdoğan bo'lsa, Shanghai hamkorlik tashkilotining dialog sherigi sifatida bilan yig'inga qatnashgan. Xabarda ko'rsatilishicha, oldingi chorshanba Putin Xi Jinping bilan ko'rishganda Shanghai hamkorlik tashkilotining adil ko'p qutbli dunyo tartibining muhim turiklaridan biri bo'lish rolini kuchaytirganligini maqtagan. Putin bu qitimqi yig'indan foydalanib Rossiya bilan Xitoyning munosabatini maqtab, Rossiya Xitoy munosabatining tarixdagi eng yaxshi mazgilni boshdan kechirayotganligini tilga olgan. Xi Jinping bo'lsa, birlashib tashqi kuchlarning aralashishiga qarshi turish, mavqeda chang turib o'zaro qo'llash kerakligini da'vo qilgan. Xabarda ko'rsatilishicha, Shanghai hamkorlik tashkilotiga a'zo davlatlarning ahvoli o'xshash emas bo'lib, nurg'un davlatlar orasida ziddiyat mavjud ekan. Hatto bu davlatlar zamin mojarosiga tushib qolgan. Xitoy bilan Rossiya garchi birlashib g'arbga qarshi yuzlangan bo'lsa-mu, ammo O'rta Osiyo rayonidagi ta'sir kuch talashish masalasining ikki taraf do'stligiga to'sqinlik qilishidan saqlanolmaydi ekan. O'rta Osiyoning strategik o'rni va gidrokarbonlar zapisi nurg'unligan davlatlarning ko'zini qizartadigan bo'lib, yaqinqi yillardan buyon Xitoy bu rayonda sobiq Sovet ittifoqiga tabe jumhuriyatlar bilan iqtisodiy hamkorlikni kuchaytirgan. Mazkur davlatlarning bu sohaga qatnashishi yangi ipak yo'li turi uchun intayin muhim bo'lib, bularning hammasi Rossiyaning chig'i tegmay qolmaydi ekan. Navbatda g'arbga qarshi ikki guruh birlashayotganda ko'rinsimi, ammo bu birlikning yana bir tarafida yanada raqobat mavjud ekan. Shanghai hamkorlik tashkiloti rahbarlari bu qitimqi yig'inda ko'p qutbliq dunyo tartibiga bo'lgan va'dasini takrorlagan hamda g'arbning ta'siriga taqobil turadigan qudratli bir kuch qurishga tirishayotganligini ko'rsatgan. Shanghai hamkorlik tashkiloti 2001 yili qurilgan bo'lib, g'arb bilan raqobatlashadigan hamkorlik supsi qurib chiqishni o'z nishoni qilib bekitgan. Bu tashkilotning nishoni asosligi bexatarlik va iqtisodga markazlashgan. Shanghai hamkorlik tashkiloti a'zo davlatlarining nufuzi dunyo umumiy nufuzining 40%ini, ichki ishlab chiqarish umumiy qimmati dunyoning 30%ini egallaydi ekan. A'zo davlatlardan boshqa Shanghai hamkorlik tashkilotining yana 14 suhbat sherigi bor bo'lib, buning ichida Turkiya va boshqa bir qancha arab qo'ltiqi davlatlari bor ekan. Turkiya Xitoy avtomobillaridan qo'shimcha bojni kechirim qildi. Turkiya hukumatining yangi qarori bilan Turkiyaga import qilingan Xitoy avtomobillaridan elinmoqchi bo'lgan qo'shimcha boj kechirim qilingan. Turkiya hukumatı 7 iyun chiqargan qaror bilan Xitoyda ishlab chiqarilgan avtomobillarni Turkiyaga import qilgan Xitoy shirkatlariga 40% yoki $7,000 qo'shimcha boj qo'ygan edi. Ammo aloqador nizomdagi yangi moddada mablag' selishga ilhomlantirish hujjatiga asosan Xitoy mashinalaridan elinmoqchi bo'lgan qo'shimcha tamojna boji kechirim qilingan. Yangidan o'zgartirilgan mazkur qaror 5 iyuldan boshlab kuchga ega bo'lgan. Bu ahvol import qilguvchilar va mashina sanoati uchun muhim bir o'zgarish bo'lganligidan darak beradi ekan. Yangi Shafaq gazetasining bildirishicha, yangi tuzumga asosan mablag' selishga ilhomlantirish hujjati bor import qilguvchilardan qo'shimcha boj kechirim qilish boshqa import qilguvchilarga ta'sir ko'rsatadigan bo'lib, mablag' selishga ilhomlantirish hujjatiga ega shirkatlar bu jihatda ustunlikka ega bo'ladi ekan. Navbatda yangi nizomning sanoatga qarata potensial unumi va import qilguvchilar orasida qanday raqobat shakllantiradiganligi qiziq nuqta bo'lmoqda. Mablag' selishga ilhomlantirish hujjatiga ega shirkatlarning bu tizimdan qandoq foydalanadiganligi va bu sohada qandoq o'zgarish yuz beradiganligi kelgusida texnoma oydinlashishi mumkin ekan. Shanghai hamkorlik tashkilotining rasmiy a'zosi 10ga ko'paydi. 6 iyul Shanghai hamkorlik tashkiloti katibat boshqarmasi Beijingda Belarusiyaning davlat bayrog'ini chiqarish marosimi o'tkazgan bo'lib,
Belarusiya Şanghay Hamkarlıq Təşkilatının 10-cı rəsmi əza dövləti boldi. Xitay təşviqat orqanı Xalq Torunun xəbərində bildirilişçə, bu qədimlik Şanghay Hamkarlıq Təşkilatı yığınıda Belarusiya Şanghay Hamkarlıq Təşkilatının 10-cı rəsmi əza dövləti bolğan. Bildirilişçə, Belarusiya 2010-cı ili Şanghay Hamkarlıq Təşkilatının diyalog şiriki 2015-ci ili küzətkücü dövlət bolğan. 2022-ci ili 9-cı ayda Şanghay Hamkarlıq Təşkilatı Səmərqənd başlıqlar yığını Belarusiyanı əza dövlətlikki qobul qılış tərtib hücətini imzalıqan. 2023-ci ili Şanghay Hamkarlıq Təşkilatıqa əza dövlətlər başlıqları kenaşının 23-cü qıtımlıq yığınıda Belarusiyanın Şanghay Hamkarlıq Təşkilatıqa kiriş məcburiyyəti doğrusudiki əslətmə imzalanıqan. Bu qıtımlıq yığında Belarusiya türlük tərtiblərini rəsmi tamamlap Şanghay Hamkarlıq Təşkilatının rəsmi əza dövlətiki aylanıqan. Şanghay Hamkarlıq Təşkilatı 2001-ci ilə 15-ci iyun Şanghayda qurulğan bolub, hazırğa qədər Xitay çigrası içində qurulğan Xitay şəhərinin nomi bilan atalğan baş ştabı Xitay çigrası içində təsis qılınğan birdən-bir rayon xarakterlik xalqaralıq təşkilatı hesablandı. Növbəti Şanghay Hamkarlıq Təşkilatının Belarusiyanı öz içində alğan 10 rəsmi əza dövləti, 2 küzətkücü dövlət və 14 söhbətləşiş həmrahi var. Şanghay Hamkarlıq Təşkilatı Xitay, Rusiya və Ötür Asiyadakı sabıq Sovet İttifaqı Cumhuriyyətləri tərəfindən qurulğan bolub, atalmış terrorluğa qarışdırış bu təşkilatın mühim nişanı deyə çərçivələnğan. Bu təşkilat keyinci Hindistan və Pakistanı qoşub alğan. İran bu təşkilatın toliq əzası bolish üçün 2022-ci ili münasibətlik hüccətə imza qoyğan. Yeni xalqaralıq vəziyyətdə Şanghay Hamkarlıq Təşkilatı tədrici halda siyasi və xəvfsizlik təşkilatı bulub kengiyyətqan bulub, növətdə bu təşkilatının məqsidi əza dövlətlər caylaşqan rayonlarda ғəribnin təsirgi qarışdırış işgəlliki ilgiri sürülsümü, əminiyyətdə başdan axır Xitayının rayondaki təsir küçünü zora etiş üçün xizmət qılıb gəlməkdə. Azərbaycanda Qarabağ xitabnaməsi imzalandı. Azərbaycanın Şuşa şəhərində çağırılğan Türk Dövlətləri Təşkilatı qeyri-rəsmi başlıqlar yığınında Qarabağ xitabnaməsi imzalandı. Türkiyə Avaz Radiosu xəbərində bildirilişçə, Azərbaycan Prezidenti İlham Əliyev sahib xallıq qılğan başlıqlar yığınına Qazaqıstan Prezidenti Qasım Jomart Toqayev, Özbekistan Prezidenti Şəvkət Mirziyoyev, Qırğızistan Prezidenti Sadır Japarov, Şimali Siprus Türk Cumhuriyeti Prezidenti Ersin Tatar, Vengriya Baş Ministeri Viktor Orban, Türk Dövlətləri Təşkilatı Baş Katibi Baş Elçi Qubançibek Ömür Əliyev və Türk Dövlətləri Təşkilatı Aqsaqallar Kengaşının rəisi Binali Yıldırım qatarlıqlar qatnaşqan. Yığınğa Türkiyəyə vəkalətən Muavin Prezident Cevdet Yılmaz bilən Taşqı İşlər Ministeri Xaqan Fidan iştirak qılğan. Qatnaş əlaqəsini küçəytiş, klimat özgürləşigə təqabül duruş və sicil və parlaq gələcək bərpa qılış teməsindəki başlıqlar yığınının axırında rəhbərlər Qarabağ xitabnaməsinə imza qoyğan. Hamas uruş toxtuş kilişimi üçün İsrailiyanın cavabını kütməkdə. İsrailiyanın Qəzza rayonuna qılıbatqan hücumu 275-ci günüdür davamlaşıbatqan bolub, Palestin qarışlıq görüstüş hərəkəti Hamas uruş toxtuş kilişimigə qarata İsrailiyanın cavabını kütməkdə. TRT Avaz Radiosunun xəbərində qeyd qılınışca, İsrailiya bilən Hamas otdurusudiki Qəzzada uruş toxtuş müzakirəsi davamlaşıbatqan bolub, ismini aşkarlaşını xalımıqan iki Hamas məsuli, Hamasının Qəzzada uruş toxtuş kilişimigə dair otdurgu qoyğan ən yeni təklifigə qarata İsrailiyanın cavabını kütübatqanlıqını bildirgən. Məsullar cavabımızni mürəssəkilər arqılıq yetküzdük. Əmdilikdə işğaliyyətkilərinin cavabını saxlavatimiz, digən. Uruş toxtuş müzakirəsi haqqıda məlumatqa igə əməldarlar İsrailiyanın Qatar bilən görüşkənlikini bildirib, onlar bilən Hamasının cavabını müzakirləşdi və bir neçə gün içində İsrailiyanın cavab qaytırdıqanlıqıqı vədə berişdi, digənlərini qayıt qılğan. İsrailiya taratqoları İsrailiya söhbət qrupisinin Qəzzədəki əsirlərinin qayıtıb gəlişigə kapalətlik qılış üçün müzakirəni davamlaşdırış məqsədə 8-ci iyulda Qatar paytaxtı Dohağı barıdığanlıqını xəbər qılğan idi. Hörmətli görməlirimiz, şünaqlı bugünkü xəbərlərimiz müşərdə axırlaşdı. İnşallah ətik proqramımızı görüşükcə, aman boğazlar, səlamu aleykum və rəhmətullah.